Amma bu dəfə bu qızlarla çıxmışam gəzməyə. Azərbaycanlı olduğunu demədən göstər. İlk öncə gəldik Belek bazarına. Çarşı bazarıdır, nədir? Belə bir bazara, baxıq qiymətlərə. Necədirsə. Qorxdum, elədir. Antalya meydana gəlmişik. Bura Antalya'nın meydanıdır. Hiçbir şey burada. Kızlarımız buradadır. Antalya'nın meydanında vurdular olacak. Kırmızı da dalacak. Keçid var ya. Keçid olsa da bak kırmızı var. Bir tane soracak değil mi? Kızlar, giriş eləyək. Ən böyük arzum olub ki, gəlim Antalya'da gəzim. Əslində bizə bu səyahəti Misirə vermişdilər. Mən arzu eləyirdim ki, o səyahəti kaş Antalya verərdi və bilmirəm nədənsə dəyişdilər Antalya ilə. İndi artıq alış-verişdə gəzirik. Qızlarımız da buradadır. Çox gözəldir qızlar. Paylaşacağım sizlərlə. Görək qiymətlər necədir burada. Ankara'nın ən gözəl gəzməli yerləri. Maraqlıdır. Bura baxın yuxarıya. Bütün yol boyu gəlirəm. İnanın ki, ancaq bayraqlar asılıb. Yollar çox dardır. Motosikletlər çoxdur burada, deyim sizə. Maşınlar çox azdır. Bizim yollar kimi deyil. Gəldik dediyimiz yerə çatdıq. Giriş eləyirik. Görək necə bir yerdə. Qabaqdan elə bil ki, qədim harasa bənzəyir. Yəni mənim belə qıraqdan baxdığıma görə elədir. Deyirəm ki, bir-iki nəfər giriş eləyir, amma hamı kütlə ilə çıxış eləyir buradan. Qədimi bir şeylərə oxşuyur, tam fərqli. Ortada da geyimlər baxın. Baxın. Qədimi şeylər. Siz necədir? Bizim laxası necə bahalıdır elə? Baxdıq bahalı. Hə. Laxası. Yox, burada əsas qədimi şeylərdir. Nərmin fikir verirsən? Baxın içəriyə. Baxaq, girək. Girək içəridə qəribə şeylər var, şirlər var, belə. Satışdadır bunlar. Bunlara bakın. Kim hatırlayır kızlar? Kim hatırlayır? Türk kinoları. Budinlik saatleri.
Bu çok qəşəngdir. Bu kaç lira? Koyuyorum 250 lira. 250 lira. Onsuz da iri üzükləri sevirəm. Bəlkə bu üzüklərdən alım bir dənəsi. Bunların fiyatı ne kadar? Bakayım. Evet, güzel. Yavaş gəlib çatırıq. Görək burada gəzdik də. Qədimi küçələrə oxşuyur. Qədimi şeylərdir. Heç nə almadım. Xoşum gəlmədi. Nə deyim, nə yalan deyim. Gəldik, çatdıq bura. Burada deyirlər ki, gəmi ilə gəzinti var. Gedək baxaq görək. Güllərin gözəlliyinə bax. Tam təbii güllərdir ya. Çox qəşəngdir, hə. Gedək görək başımıza nə gəlir. Nə qəşəng hava gəlir. Aa, dəniz havası çox super. Antalya'da olduğunu demeden göster. Türkiye'de daha doğrusu. Kızlar özleri için çekilişler alır. Ne? Ne yapıyorsun? Değerli söz söyleyeceğim sana canım benim bebeğim. Aha, de. İsmin ne senin hayatım? Sevda. Tut içinden bir dilek Sevdacığım. İçimde bir dilek tuttum, He, Antalya'ya söyleme. geldim Azerbaycan'a. He, Şimdi de dilek Bana tuturam. söyleme. Dubai'ye gitmek istedim. Dubai'ye aç elini. Gel. Hello. Ha, sana demeyeyim. Bakaq görək xala nə deyir. Tut içinden dilek. Hı-hı. Adın. Sevda. Bak Sevdacığım el bastın niyet ettin. Allah'ına her zaman şükür eden bir insansın. Ağzın geveze ama şu kalbin çok temiz. Bilene bilemeyene haram. Sevdiğin insana çok bağlısın. Ama biraz tereddütlerde kalıyorsun. Şu işim nasıl olacak, nasıl gidecek diyorsun. İstediğin dileğin olacak senin. Gideceksin istediğin yere. Hı-hı. Sevinçli bir haber alacaksın. O sevinçli haber alacaksın ama senin göz aşağı dökeceksin. Mutluluğun içine gireceksin. Ama sen başından bir olaylar geçirmişsin. Verdiğin sadakalar seni korumuş beladan. Hı-hı. Doğru? Doğru. Candan ayrıldın, maldan mı ayrıldın? Mala değer vermedin. İlk göz ağrına çok gözyaşları dökmüşsün. Doğru mu? İstediğin dileğin olacak senin, para değil mi hiç? Nazara inancın var? Nazar. Ha, var. Çok büyük nazar var senin üstünde. Oo. Sen de çok güzelsin. Sen çok güzelsin. Elini koy, elini koy. Koy. Senin ismin ne? Antika Şoray. Ne? Nermin. Tuttun dilek Nermin. Bir tane mi tutuyor? Tamam tuttum. Bak Nermin, ben söyleyeceğim, sen dinleyeceksin. Sen gariban yüreklisin. Garibanları sevdirmeyi de çok seviyorsun ama Allah senin muradınlar severiyor seni. Sevdiğin insana çok bağlısın, doğru mu? Doğru. Ama biraz Ne oldu tereddütlerde Tayha mı kalıyorsun. bağlı oldu sevdiği insana? Şu insanlar nasıl olacak, nasıl gidecek diyorsun. Çok mutluluk gözüküyor sana, bunu da değerlendir. İnanın kızlar. Biraz insanlara güven sağlıyorsun. O güvencini senin yitiriyorlar. Doğru mu? İnşallah istediğin dileklerin olacak senin. Mutlu bir hayatın içine gireceksin. Nazara inancınız var mı? Var. Para mı önemli, canınız mı önemli? Can. Siz de verdiğiniz parayı bebeğime helal edecek mi iki can dayı? Halal koşun. Hadi helal edin siz de bebeğime bir tavuk parası. Bende Türk parası yok ki. He? Veririm. O vereceğine. He. Dubai'ye uçacaksın. Vah. Sevgilinle. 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 5 lira ne kadar ödüyor? 200 lira helal et gari. Ya. Ne değil? Sevgilinin pisliği ne diyeyim? Biz turistik, turistik. Seveceğim. İşte bu da bizim kimi bir insandı da güya bunun dediği olur. Pula göre deyir ki ikisine de sen ürəyin təmizdir, eyni sözü deyir. Diyerdin ki ikisine eyni sözü deməsəydin verərdik də. Aa, ikimizə də eyni sözü dedi. Buralar çox qəşəngdir bu arada. Gəmiyə minəcəyik. Görək. Qoyacaqlar mı?
Heç olmasa bu arzumu gerçəkləşdirim, hə qızlar? Hələ gəlib o gəmiyə çata bilməmişik. Hələ yenə gedirik. Aha, gedin. Hələ gəzirik, hələ gedirik, hələ gəmiyə çata bilməmişik. Görək ki, bizi hara aparır. Mən bu şəhəri çox bəyəndim, belə deyim. Gəzək, enerji var, sonra gedib işləyək. Hələ gəzirik, qızlar. Qızlar da arxadadır, əl eləyin. Qəşəng mənzərədir. Çok güzeldi buralar. Süperdir. Qəndə bu arada sən də çox gözəlsən. YouTube'da bakarız birbirimizə. Fransız güzeli. Bak birbirimize. Buradan maşınım için bir şey alacağım. Arabalardan aslanlar hangiler? Araba Var mı? Yerdim. Nerede? Var araba için. Kimde güzel şeyleri? Çaşkalar da var ya Antalya. Ne? Kolbağlar da var qəşəng. Turistlərimiz gəzir. Seva da buradadır. Hə, Seva. Gəzirik gözümüz üçün. Necədir? Yerimiz məlum. Kim baxacaqsa yerimiz məlum. Eyvallah. Kim bizim yerimizde olmak istiyorsa onlara götürmək. Qismət çalışmaq lazımdır. Ama aslında usul şey. Burada yok. Ben de deyirəm. Hayır, sen açıkla. Uy! Çekin beni bir tane çekin kızlar. Dilek tut kalbinden aç oku. Pardon. Aa, indi bunu tutup dilek tutayım Evet, mı? dilek tutup açıp okuyorsunuz. Haydi bakalım sürmeli. Ben de benim çektireceğim bir kere. Haydi bakalım. Hayır ablan görsün sürmeli. Bırak. Oo sana 2 tane prenses. Hə, çəkirəm. Hə. İndi çək, çək. Bir Bu dənə da çək. senin için. Türk lirası olmadığına görə 5 manat verdim. Belə qolbaq da verdi. Belə bir arzu da. İnşallah arzumuz gerçəkləşsin. Görə nə yazıb? 16 sizi çox özləyən bir yaxınınız hafta başında evinizə gələcək. Görək bu düz olacaqmı? Ne yemek istiyorsunuz? Balık mı yemek isterseniz? O kadar balık verin. Tavuk, et, köfte o tarzda mı? Töre arası var mı? Töre arası. Ekmek arası. Ekmek Döner arası yok. falan böyle şeyler yok mu? Mezelerimiz var bizim. Niyə türklərində axı əsas dönər? Burası kale içi, burası restoranların olduğu yer ya. Dönerciler dışarıda olur. Bunlar mı? Oo, bunlara bax. Bunlar kaç? O 600 lira. Bunun 2 tane. Mesela çıtırız tavuk Kuzu var şiş, kuzu şiş böyle. Dana yazır. dürüm de var eğer isterseniz. Dürüm isterseniz var. Tavuk dürüm var, dana dürüm var. Görüntüsü nerede? Görüntüsü yok yani dürüm olduğu için. Bəlkə dürüm yeyək. Bu salat nə? Salatlar Tavuk da var dürüm ki. 400 lira, Adana Bu dürüm ne şey. bu? Türk salata, kriviyetka salata. Qəşəngdir ki bu. Bəlkə bunu yeyək. Şöyle dürümler var eğer isterseniz. Sonra da biz alacağız. Otak bura yakınlıkta da Dürüm sağda isterseniz tavuk dürüm var. Bunu Adana yeyək. dürüm var. Hər nərmə. O dözü Demekten. Gerekiyor. Leyla meyhanesinde. Türkiyədən izləyicilərim çoxdur. İnşallah izləyərsiniz. Mən ən çox yayımda türklər qoşulurlar. Belə dürüm gəlib. Ketçup derinden. Özdəki təmiz gətiriblər kağızın içində. Bizim Türkiye'de filmi ya düzmüş.
Dadına baxaq. İnanın neçə gündür ki, elə çayı qəlbdən içmək üçün darıxmışdım. Bir stəkan çayda sifariş verdik hərəmizə. Ətlə yedik, xoşumuza gəlmədi. Dürüm dadlıydı, hə. Yemədimsə demək ki, Çox dadlıydı dürüm. Mənə xoşuma gəldi şəxsən. Bunlar gəmiyə təngə deyirlər. Gəlin gedək. Buradan ta düşməliyik oraya. Belə də çəkək sizə soğukdan. Wow! Qəşəng deyil mi? Adam başı 400. Adam başı 400'den. Gedək qızlar, gedək. Hə, bara bax, qəndab deyir ki, mənə analıq elə. 21 gündən bir Bizə analıq elədən nə olacaq? brilliant maaş alırsan, elə bir brilliyanta bu. Gümüşə analıq eləsin. Hə, niyə? Eləyək də. Wow, güzel. Hamımız gedən yerdə oradan çəkdi abi bizi. Çəkində səni. Buna bineceğiz şimdi. Şimdi buna bineceğiz. Böyle kalsa Türk olacağız. Gittik. Biletimizi aldık. Düşürük yola. Nərminimiz gedir. Ben tek koymayın. Yalvarıyorum. Güzel, güzel kızlar. Teşekkür ederiz. Aa. Hara hara. Buradan da biraz size buraları çekeyim. Bize iyi eğlenceler. Otururlar burada. Necədir qızlar? Gəndə, necədir? Möhtəşəm, super. Nərmin, təminəmiz də buradadır. Necədir? Super görsənirsiniz. Bircə mən görsənmirəm. Qeyd edeyim ki, ilk dəfə. Türkiye'de. Gəmi deyəcəkdim. Siz gemiye minləmişsiniz Bakıra. Yox, birinci dəfədir. Birinci dəfədir. Qızlar, ilk dəfədir. Gəmiyə minirəm. Səadət, səndə neçənci dəfədir? Nə? Gəmiyə. Gəmi Bakıda binmişəm də. Amma Türkiyədə yox. Hə, Türkiyədə. Məndə dördüncü. Dördüncü. Bu orada öyrətir. Səndə neçənci dəfədir gəmiyə minirsən? Dördüncü dəfədir. Bu üçüncü dəfə. Hadi ki sizlə bir yerdə bilmək, Antalya'dan. O birincidir. Birinci dəfə. Bu minidir, bu qız. Yox, bu ləhəydir də. Bu birinci dəfə. Başqa gəmilərə minmişəm. Ay Allah, hava süper de, süper. Efsane bize qəşəng çəkəcək aşağıdan. Söz var, xlorla yusamaq ara.
var. Hələ Vietnamı gəzəcəyik. Bir kara gözlü vurgunum anlara yüreğim yara bu baktım kara yansın anlara Sertaç da benim gibi çekti yollara yüreğim yara bu baktım kara yansın Sırları çekerim ha size. Ha, güzel. Saçına başına. Hoppa. Mənzərədir də mənzərə. Bunlar bizdən tez gəliblər. Nerede efsanım? Gelin foto çekelim. Pulları verin. İsrar ediyor. Kendab yemirdi, ısrar ediyor. Necədir Kendab? Allah bu eğlenceli duruyor. Böyle. Hop. Evet. Hop. Allah. Gelme. Hop. Hop. Al bakalım. Al. Evet. Böyle. Sağ ol. Hop. Hop. Al bakalım. Bir döner misin? Hop. Tadına bak. Safet kalıp orada. Nerede o? Sevda. Diğeri nerede? Hangisi? Baba. Diğeri nerede ya? Bir tane iş çekecektim. Yok. Ona ben ikram edeceğim. Bitti de diğer... Burada alışverişteyik. Dubai şokoladı aldım. Bir de hediye için ne saldım orada? Mukum. 200. Alın kızlar. 20 lira. Daha bugün tamamen yorulduk bu pişikten 5 beter. Kızların en sevimlisi, onlarımın en sevimlisi Dubai şokoladı. Bayağı başka cür aldım. İndi də bunlardan da alacağım. Görüm necədir. Və 3 dənə, hərəsinə bir dənə bundan. Və bu cürələr var. Bunlardan da alacağım mən. Hərəsindən bir dənə. Bir də bunlardan da alacağım hər uşağa. Hərəsindən bir dənə. Fərqli olsun ki, dadlarına baxaq. Az da olsa alışverişlərimizi elədik. Bunu arxayın evdə göstərəcəm sizə. Qızlarımız alıblar. Deməli, ən çox nə almışam? Deyim sizə elə buluram çəkə-çəkə. Uşaqlarım Dubai şokoladı istəyirdi, onu aldım. Fərqli aldım, dadına baxarıq bir yerdə. Sonra
Biraz da başka. Başka şeyler aldım. Yavaş yavaş gedirik görək nə vaxt çatırıq ünvanımıza. Hava, mənzərə, şəhərin içi çox gözəldir. Axşam saat demək olar ki 6 olmağına baxmayaraq bunlarda hər yer açıldı. Gecəyə düşdük və təbii ki yağış da yağır bir tərəfdən. Hələ bilmirik necə gedək. Yavaş yavaş gedirik qatara tərəf. Buyurun, parçını alın. Kız nereye gidiyoruz? Kendapcığım nereye gidiyoruz? Gece yarısı alışverişe. Nermin Hanım'ın çekilişi diyor. Saadet abla. Çorap almıyor musun? Güzel güzel lokumlar almışız çocuklar. Oo. Sen ne aldın kız? Abur cubur. Aa, bu kız ne almış? Haribo almış. Abur cubur. Haribo'nu bilmiyor kız. Çocuklar iyi biliyor. Antalya'ya geldi Antalya'ya. Bu Antalya'nın Haribo'su kız. Uzunluğa bakın ağacın. Necə bitir ay Allah. Və belə qızlar, növbəti günümüzə başladıq. Bugün biz yola çıxacağıq. Səhər tezdən bir acı kofe içdim. Biraz da yeməkdən atışdırdım. Çünki 3 saat yol gələcəyik. Gedəndə samolyotda yedim, biraz ürəyim bulandı. Gələndə dedim birdən yeyə bilmərəm. Ona görə hər ehtimala qarşı biraz atışdırdım. Və hamımız yığışmışıq. 2 Ikarus gəlib bizi götürməyə. Bu arada çox gözəl günlər keçirdik. Çox əla, super idi, möhtəşəm. Həqiqətən də çox sevindim. Nə yaxşı ki, bu şirkətə qeydiyyatdan keçdim. Nə yaxşı ki, mən bu səyahəti qazandım. Çalışdım, təbii ki, çətindir deyib geri çəkilmədim. Bugün hələ də başlamamısınızsa, bugün sizin gününüzdür, bugün sizin uğur yolunuzdur. Başlayın, sabah çox gözəl yerlərdə olacaqsınız. Çünki mən özüm də bura özümü məhsul almaq üçün gəlmişdim. Heç düşünməzdim bu qədər gəlir, bu qədər məbləğ, bu qədər maddi azadlıq, bu qədər gəzintilər, bu qədər səyahətlər. Yəni mən bunların heç birini düşünməmişdim. Ən əsas da belə gözəl xanımların ortamında olmaq, belə zəngin düşüncəli, gözəl düşüncəli. Ona görə siz də indi hal-hazırda qeydiyyatdan keçmək istəyirsinizsə, mənə mütləq yazın. Aşağıda mən nömrəmi qoyacağım loqun aşağısında. Dərhal ya da link qoyacağım. Linki keçid alıb bizim komandamıza qoşula bilərsiniz. Belə yavaş-yavaş yola düşürük. Çox gözəl idi hər şey. Yoldaşım ümumiyyətlə çox bəyənmişdi. Heç səyahəti gəzməyi sevməyən insan çox məmnun qalmışdı. Ona görə mənə də çox xoş oldu. Düzdür, biz ölkə daxili gəzintilərə getmişik. Az da olsa, amma ölkə xarici ilk səyahətimdir. İnşallah davamı gələr. Bu ilk səyahətimizdir. Növbəti səyahətimiz Vyetnamdır. Ondan sonra artıq bizə şirkətimiz Kipr səyahəti hədiyyə eləyəcək. Onun üçün çalışacağıq. Düşünürəm ki, hər səyahəti qazanım və gedim istirahət eləyim. Niyə də yox? Bütün ölkələri gəzməyi Fabilik şirkəti bizə hədiyyə eləyir. Ona görə də xanımlar, öz həyatımızı dəyişmək öz əlimizdədir. Yavaş-yavaş qayıtdıq, gəldik aeroporta. Aeroportda əslində mən gedəndə, gələndə Moskvaya yorulmuşdum, amma bu dəfə heç onu hiss eləmədim. Çünki çox bizdə yüksək səviyyədə xidmət oldu. Çox gözəl günlər keçirdik, çox gözəl istirahət elədik. Onda bol enerji var idi, heç hiss eləmirdim yorğunçuluğu. Ona görə də yəni şəxsən mənə çox xoş oldu. Amma yeməklər gəldi bizdə samolyotda. Doğrudan da mən bəyənmirəm. Yoldaşım yedi demək olar ki, mənim yeməkləri də hər ikisində bizə bir yerdə götürmüşdük biletləri, sağ olsun. Ayrı-ayrı yerdə vermişdilər biletləri, amma biz dəyişdik, bir yerdə oturduq. Ona görə mənim yeməklərimi də demək olar ki, o yedi. Biraz salat falan yedim, bir də biraz sok içdim. Belə Allahın izni ilə yavaş-yavaş yola düşdük, qayıdırıq, gəlirik. Sağ-salamat çatarıq Azərbaycana və növbəti vloqlarda görüşərik. Belə. Pakety mam, że tu nie mam
Yüz sorusunda. Ama kilik imre varsa inerse dışarı. Benzin olsun. Gözəl bizlə gəlib. Azərbaycanı Türkiyədə təmsil eləyib. Qarabağ komandası dedi. Uşaqdan soruşdum. Aa, nə gözəl.